Mərkəzi Seçki Komissiyasının iclasında 74 saylı Lənkəran kənd seçki dairəsi üzrə daxil olan müraciətlərə də baxılıb. İclasda qeyd olunub ki, müvafiq dairə üzrə seçki məntəqələrində qanun pozuntularını özündə əks etdirən video görüntülərə baxılıb, sosial şəbəkədə yayılan məlumatlar da gözdən keçirilib. İclasda qərar alınıb ki, 74 saylı Lənkəran kənd seçki dairəsinin Milli Məclisə seçilən deputatın nəticələri ləğv edilsin. Beləliklə, MSK-nın qərarına əsasən həmin dairədən lider namizəd olan Hadır Əcəblinin nəticələri ləğv edilib.